edərsiniz. Bugün Həmkarlar İttifaqının hesabat seçki yığılacağıdır. Və nəzərinizə çatdırım ki, Həmkarlar İttifaqının, yəni 230 nömrəli məktəbin Həmkarlar İttifaqının 99 üzvü var. Bugün zalda yetərsay olduğuna görə iclası başlaya bilərik. Mən təklif edirəm ki, iclası başlayaq. Əgər etiraz yoxdursa, yəni təklifinizi verin. Səsə qoyuram təklif. Etiraz edən bir tərəf yoxdur. Deməli, iclasımızı başlaya bilərik. Bakı şəhəri Fuad Xəxalovlu adına 230 nömrəli məktəbin Həmkarlar İttifaqı komitəsinin hesabat seçki yığıncağını açıq elan edirəm. İclası idarə etmək üçün sədr, katib, bir də hesablama palatasını seçməliyik. Təklif edirəm ki, iclası aparmaq üçün İsayeva Firuzə müəllimə seçilsin. Təklifimi səsə qoyuram. Buyurun, Firuzə müəllimə. Katib, Lahilə müəllimə. Buradadır. Lahilə müəllimə, buyurun. Təklifimi səsə qoyuram. Allah razıdır. Hesablama palatasının üzvləri təklif edirəm Günzarə müəllimə və bir də Elnarə müəllimə. Təklif səsə qoyulur. Bir tərəf etiraz yoxdur. Beləliklə iclasımıza bilərik. Biz iclasımıza başlayırıq. Təşkilati məsələləri həll etdik. İşimizi davam etdirə bilərik. Hesabat seçki yığıncağının gündəliyinə aşağıdakı məsələlər daxildir. Birinci, 2012-ci il fevralın 24-dən 2015-ci il fevralın 19-una qədər Həmkarlar İttifaqı təşkilatı işlərinin hesabatı. İkinci məsələ, Həmkarlar İttifaqı komitəsi üzvlərinin seçilməsi. Üçüncü məsələ, Həmkarlar İttifaqı komitəsinin üzvlərinin seçilməsi, Həmkarlar İttifaqı komitəsinin sədrinin seçilməsi və növbəti məsələmiz, deməli, təftiş komissiyasının yeni heyətinin seçilməsi. Bu məsələlər üzrə kimin təklifi varsa, birinci məsələ üzrə deməli, çıxışı veririk məktəbimizin Həmkarlar İttifaqının komitəsinin sədri Rüstəm müəllimə. Bu səsə baxmayırsan. Bakı şəhəri Xəzər rayonu Fuad Xəxalovlu adına 230 nömrəli tam orta məktəbin Həmkarlar İttifaqı komitəsinin 24 fevral 2012-ci ildən 19 fevral 2015-ci ilədək olan dövr üçün hesabatı. Azərbaycan təhsil işçiləri Azad Həmkarlar İttifaqı öz fəaliyyətini Azərbaycan Respublikası Konstitusiyasına, digər qanunvericilik aktlarına, Azərbaycan Respublikasının qoşulduğu beynəlxalq müqavilələrə, kollektiv əmək müqaviləsinə və nizamnaməyə əsasən həyata keçirir. İttifaqın məqsədi təhsil işçilərinin əmək, sosial, iqtisadi hüquqlarının və qanuni mənafelərinin müdafiəsini təmin etməkdən ibarətdir. İttifaqın əsas vəzifələri təhsil işçilərinin əmək, sosial məişət şəraitinin yaxşılaşdırılmasına, üzvlərinin sağlamlığının mükəmmələndirilməsinə dair təkliflər vermək, kollektiv danışıqlar aparmaq, fərdi əmək mübahisələrinə qanunvericilik çərçivəsində həll olunmasına köməklik etmək, üzvlərin sağlamlığının mükəmmələndirilməsinə qayğı göstərmək, pensiya təminatının, sanatoriya, kurort, müalicəsinin və istirahətlərinin təşkilində onlara köməklik göstərməkdir. Bütün
onları rəhbər tutaraq məktəbin Həmkarlar İttifaqı Komitəsi də müəyyən işlər görmüşdür. Hal-hazırda Həmkarlar İttifaqı Komitəsinin 99 üzvü var. Həmkarlar İttifaqı Komitəsi üzvlərinin 82 nəfəri qadınlardır. Onlardan 25 yaşa qədər olanlar 14 nəfər, 29 yaşa qədər olanlar 11 nəfərdir. Kişilərin sayı 18 nəfər, 25 yaş yoxdur, 29 yaşa dək 3 nəfərdir. Həmkarlar İttifaqı Komitəsi öz işini illik iş planı, kollektiv əmək müqaviləsi və nizamnaməsi əsasında qurur. Həmkarlar İttifaqı Komitəsinin 5 üzvü var. Bura daxildir sədr İsayeva Firuzə müəllimə, katib, Allahverənova Kifayət müəllimə, Abbasova İnci xanım müəllimə, Talıbov Mehdi müəllim. Təftiş komissiyasına da 3 nəfər daxildir. Bura Cəfərov Qalib, Babayeva Ləman müəllimə, Rəhimova Əfsani müəllimə daxildir. Həmkarlar İttifaqı Komitəsinin tərkibində mədəni kütləvi işlər üzrə əməyin mühafizəsi, əmək və sosial müdafiə komissiyaları var. Hər ilin əvvəlində təhlükəsizlik qaydalarına əməl edilməsi ilə bağlı kimya, əmək, idman müəllimləri təlimatları hazırlayır və həmin təlimatları uşaqlara başa salır. İlin əvvəlində bu təlimatlar müdiriyyət, Həmkarlar İttifaqı tərəfindən imzalanır. Həmin təlimatlar hər bir komissiya il boyu yoxlamalar aparır və Həmkarlar İttifaqı Komitəsində ümumi yığıncağında müzakirə edilir. Bildiyimiz kimi, hər bir təşkilat üzvü əmək haqqının 2%-ni üzvülük haqqı ödəyir. Toplanan vəsaitin 65%-i məktəbin büdcəsinə daxil olur. Simyatı tutulur, vəsait aşağıdakı kimi xərclərə bölünür. Bu vəsaitin 11%-i maddi yardıma, 30%-i mədəni kütləvi tədbirlərə, 5%-i mükafata, əvvəllər 20% tikintiyə, bilirsiniz ki, Navranda müəllimlər üçün istirahət zonası tikilirdi və bu müəllimlərin hesabına həyata keçirildi. 12%-i rayon həmkarlar işçiləri, 2%-i qəzet, 5%-i idman tədbirlərinə ayrılır. Hesabat dövrü ərzində bir nəfər 70 illik, 5 nəfər 60 illik, 2 nəfər 50 illik yubileyləri münasibəti ilə Rayon Həmkarlar Komitəsinin fəxri fərmanı və hədiyyələri ilə mükafatlandırılıb. Hesabat dövrü ərzində 26 nəfər maddi yardım alıb. Onlardan 2 nəfər mükafat alıb. Mədəni kütləvi işlər, müəllimlərin asudə vaxtlarının təşkili məqsədi ilə 2013-cü ildə müəllim günü, 2014-cü ildə Şamaxıya ekskursiya təşkil olunmuşdur. İl boyu müxtəlif istirahət, müalicə sanatoriyalarına, yollayışların olması haqqında kollektiv və mütəmadi məlumat verilir. Nəzərinizə çatdırıram ki, hesabat dövrü ərzində, yəni 2012-ci ildən 25 nəfərin, 2013-2014-cü illərdə 52 nəfərin xəstəlik vərəqəsi ödənilib. Bunların içərisində 5 nəfər uzun müddətli xəstəlik vərəqələri var. 16 nəfər analıq məzuniyyətinə çıxıb. Bilirsiniz ki, analıq məzuniyyətinə çıxanlar hər birinə 126 gün, hələ əlavə 14 gündə əlavə məzuniyyət verilir. Hər il Ulu Öndər Heydər Əliyevin doğum günü münasibəti ilə müəllimlər arasında şahmat yarışı keçirilir. Bizim məktəbimizdə də müəllimlər iştirak edirlər. Birinci tur məktəb daxilində keçirilir və buradan qalib rayon turuna və rayon turunda da qaliblər şəhər turunda iştirak edirlər. Bizim müəllimlər içərisində də Əsayi müəllim dəfələrlə bu şahmat yarışının qalibi olub və Rayon Həmkarlar Komitəsinin fəxri fərmanı mükafatı ilə mükafatlanıb. Bu müddət ərzində komitəyə
bir nəfər şikayət ərizəsi ilə müraciət edir. Həmin ərizəyə rayon İmkanlar Komitəsinin sədri Əzərxan müəllimlə birlikdə baxılıb və müsbət həllini tapıb. 2013-2015-ci illər üçün müdiriyyət və əmkarlar arasında kollektiv əmək müqaviləsi bağlanıb. Həmin müqavilə ümumi yığıncaqda onun şərtləri müzakirə olunub və bütün müddəalar həmkarların nəzərinə çatdırılıb. Və 6 müəllimimiz əmək veteranı adı almaq üçün sənədləri toplanılıb, təhsil idarəsinə göndərilib. Həmkarlar İttifaqı Komitəsinin bütün sənədləri vaxtında yazılır və rayon Həmkarlar Komitəsinə verilir. Mənim çıxışım bu qədər. Təftiş komissiyasının yığıncağında səlahiyyətli müddəti olur, seçim orqanı səlahiyyətli müddəti qədərdir. Təftiş komissiyası öz fəaliyyətində müstəqildir və yalnız onu seçən yığıncağı hesabat edir. Bugün hesabat verərkən bildirmək istəyirəm ki, 3 il müddətində Həmkarlar İttifaqı Komitəsi çox iş görüb, əsasən də ayrılan vəsait səmərəli istifadə olunur, işçilərin yazılı, şifahi sorğularına vaxtında cavab verilib, hər bir işçiyə qayğı göstərilib. Onların xeyir işlərində kollektiv şəkildə iştirak edilir. 3 il ehtiyacı olan müəllimlərə maddi yardım göstərilib. 2012-ci ildə 7 nəfər, 2013-cü ildə 10 nəfər, 2014-cü ildə isə 8 nəfər maddi yardım almışlar. Müəllimlərin asılı vaxtlarının təşkili məqsədi ilə 2013-cü ildə müəllim günü, 2014-cü ildə Şanlıurfa ekskursiya təşkil olunur. Hər bir tədbirlərdən sonra sənədlər aktivləşdirilib və rayon Həmkarlar Komitəsinə məlumat verilib. Hər il, yeni il və Novruz şənliklərinə biletlər paylanılıb. Həmin biletlər ilk növbədə gənc ailələrə, daha sonra isə nəvəsi olan işçilərə verilib. 3 il ərzində 2012-ci ildə 25, 2013-2014-cü ildə 52 xəstəlik vərəqələri doldurulub, mühasibata təqdim olunub. Məktəbdə təhlükəsizlik qaydaları, əməli mühafizəsi, sanitar gigiyena vəziyyəti normaldır. 2013-cü ildə kollektiv əmək müqaviləsi bağlayıb, müqavilənin şərtləri ümumi yığıncaqda oxunub, müzakirə edilib. Bütün sənədlər vaxtı-vaxtında yazılıb, rayon Həmkarlar Komitəsinin bütün yığıncaqlarında iştirak edilib. Hər iki məsələ üzrə onların qiymət verməsinə sizə təklif olunur ki, səs qənaət bəxş hesab olunursa, səs verilsin. Bu kimi tədbirlər hər üç ildən bir keçirdiyi üçün bir çox həmkarlarımız görən tərəddüd edirlər. Mən də öz növbəmdə Həmkarlar İttifaqının sıra bir üzvü kimi üzvü olduğum və bu saat təmsil edildiyi məktəbimizin Həmkarlar Komitəsinə və onun sədri Saman müəllimə təşəkkür edirəm və mən bilirəm ki, bugün Həmkarlar Komitəsinə ayrılan vəsait müəllimlər arasında və yaxud da ki, xüsusilə xəstəlik vərəqəsi olanlar gəlir tez-tez və bunun ən böyük zərbəsini biz rəhbərlik çəkirik. Mən öz çıxışımı daha çox əmək intisamsızlığı və bir də sanitar gigiyenik qaydalar, məktəb əmlakının qorunması ilə bağlı olaraq məktəb kollektivinin, o cümlədən də həmkarların hər bir üzvünün eləməli olduğu və borclu olduğu bir vətəndaşlıq vəzifələrinin böyük əksərinin laqeyd yanaşması ilə bağlı fikirlərimi deyəcəm.
bəlkə ərazidə yeganə məktəbdir və yaxud da ki, bir neçə məktəbdən biridir ki, siz bilirsiniz, məktəblərdə həmkarlar, yerli həmkarlar komitələri adətən reallıqda məktəb rəhbərliyinə yaxın olur və məktəb rəhbərinin qurduğu avtoritar bir sistemdə onun ən yaxın köməkçilərindən olur. Amma 230-50 məktəbdə mənim işlədiyim dövrdə mən qəti deyə bilərəm ki, Saman müəllimə dəfələrlə ən kiçik əmək mübahisəsi yarananda belə otağa gəlir və kollektivin hər bir üzvünü müdafiə edir və bildirir ki, məsələn, bu belə deyil, bu düz deyil filan da. O zaman bir məktəb rəhbəri kimi mənim iki yolum qalır. Ya qəbul etdiyim qərarın haqlı olduğunu göstərmək üçün öz mövqeyimi sübut eləməliyəm və yaxud da ki, olur, bəzən rəhbərlik də səhvlərə yol verə bilir. Çünki insani və mümkün deyil ki, həyatda və iş tərzində hansısa bir səhvə yol verməyəsin. Bəzən olur və hansı addımda əgər biz hansısa bir səhvə yol verilmişiksə, geri çəkilirik və qısa müddətdə səhvimizi düzəldirik. Amma haqlı olduğumuz yerlərdə isə biz çalışırıq ki, mövqeyimizi sübut edə və Saman müəllimə də elə insanlardandır ki, bizdən razılaşır. Amma çox heyif ki, Həmkarlar Komitəsinin yəni bu struktur mexanizm olaraq tam işləmir. Ki, aylıq iclasları olmalıdır və bu aylıq iclaslarında biz rəhbərliyi də dinlənməlidir ki, hansı yoldaşlar əmək insansızlığına daha çox yol verirlər və Həmkarlar Komitəsi eyni zamanda mən elə fikirləşirəm ki, məktəbdə sağlam müxalifət rolunu oynamalıdır. Mənim yadıma gəlir ki, bundan qabaq mən direktor təyin olunan vaxtı bizim Mehdi müəllimlə belə bir söhbətimiz olmuşdu ki, Mehdi müəllim deyil, əgər haqsızlıq olarsa əgər, bircə, bir böyük kimi, həm kollektivin asırqalı kimi, həm aparıcı bir müəllim kimi gəl, oturaq kollektivdə danışaq bunu, ikilikdə danışaq. Və onda da mən həmişə sizə də demişəm, belə bizim məktəblə bağlı iclaslarda da demişəm ki, mənim bir şey olmaz. Ya düz olmadığımı görüb geri çəkilməliyəm, ya da ki, haqlı olduğumu sübut eləməliyəm. Məsələ buradadır ki, dəfələrlə, Mehdi müəllimlə, Hüseyin müəllimlə buradadır, Əsayir müəllimlə bizim söhbətlərimiz olur ki, hansısa bir mövqeyi gəlib ortaya qoyurlar ki, Əşə müəllim, biz fikirləşirik ki, bu düzgün deyil. Bizim diskusiya olub, müzakirə olunub, əgər düz deyilsə, təbii ki, məktəb rəhbəri tənzili bu buraxılan nöqsəni aradan qaldırmalıdır. Yox, əgər düzdürsə, olduğu mövqeyi göstərməlidir və mən həmin müəllimlərə də buradan təşəkkür edirəm ki, həmişə obyektiv olurlar və hadisələrə qərəzli yanaşmayırlar. Məsələ budadır. Amma bugün Həmkarlar Komitəsinin əmək insansızlığında rolu xüsusi olmalıdır. Xüsusi olmalıdır. Məsələn, amma sadəcə Həmkarlar Komitəsinin kim xəstədirsə bir bülletin gətirdi və yaxud da gəlmədi, bir bülletini hesablatdırma, bir onu qeydiyyat aparma ilə ölçülməməlidir. Təsəvvür edin, bir müəllimin işə gəlməməsi həminki günkü məktəbdə tədrisi iflic vəziyyətə salır. Və məktəbdə baş verən bütün hadisələrə hamı elə fikirləşir ki, direktor müavinləri cavab verməlidir. Bu məktəb bizim ikinci evimizdir. Buradan aldığımız əmək haqqı ilə övladlarımızı, ailəmizi saxlayır. Və bugün qəti belə bir fikir formalaşıb. Kim işləmək istəmirsə, çəkilsin, işləmək istəyənlər var. Əmək haqqım azdır deyib, ümumi işi ləngitmək, ümumi işi pozmaq, bu məsələnin həlli yolu deyil. Bugün bazar iqtisadiyyat şəraitində yaşayırıq, bugün dükanda satıcı müəllimdən az qala 2 nəfər çox əmək haqqı alır. İşləmək istəmirsinizsə, buyurun, özünə uyğun iş seçin. Biz müəllim anadan olduq. Müəllim kimi yaşayırıq, müəllim kimi də öləcəyik. Başqa bir sənətimiz yoxdur bizim. Çox təəssüf ki, son 20 ildə sıralarımıza təsadüfi adamlar qoşuldu və bunlar hər şeyi əmək haqqı ilə bağlamağa çalışdı.
Və bugün bilirsiniz, Prezidentimiz bir əvindən öncə fərman verdi və fevral ayı ərzində hesablanır. Fevral ayının əmək haqqına qədər əlavə bizə Oxlokada sənəd gəlmişdi ki, yanvar ayının birindən əmək haqqlarının artması ilə bağlı əlavələr də ödəniləcək. Və tədricən də yəni bu yolda da işlər görülür. Bu məktəb, bax deyirəm, çox xahiş edirəm, çox səmimi olar. Bugün yenə deyirəm, məktəb direktorunun apardığı icrası, pedagojik icrası, direktor yanı müşavirə deyil. Bu məktəb bizim az-az məktəblərimizdən biridir ki, başımızın üstünə Allah var. Dərs cədvəlinə görə, dərs bölgüsünə görə bir nəfər desin ki, mən gedib direktora və zabıca pul verirəm. Rayon Həmkarlar Komitəsinin sədri buradadır. Bir nəfər qalxıb desin, varsa gəl, varsa deyin, yəni, bəlkə var, mənim xəbərim yoxdur. Əgər pulu mən alanamsa, mən indiyəcən almamışam bu işi. İstər mavin olduğum dövrdə, istərsə də direktor olduğum dövrdə. Sentyabr ayında məktəb direktorlarının, direktor mavinlərinin bir çoxlarını hərrəcə çıxartdığı dərs saatlarını indiyə qədər ona mən o gözlə baxmamışam. İdeal işləmirəm, siz özünüz də bilirsiniz. Amma bu işlər belə deyil. Sentyabr ayında necə ki, müəllim dərs bölgüsü vaxtıdır, oldu, başda dərs bölgüsü cəzbə təsdiq olunandan sonra müəllim olur vaxtı, rəhbərlik olur ki, yəni. Siz mənə izah edin, ibtidai sinif müəlliminin məktəb rəhbərini xəbərdar etmədən işə gəlməməsi adı nə deməkdir? Olmaz. Və hər bir insan öz ixtisasından başqa öz hüquqlarını bilməlidir. Azərbaycan Respublikası Əmək Məcəlləsinin 70-ci maddəsində C bəndi var. Bir tam iş günü işə gəlməyən adam və məktəb rəhbərini xəbərdar etmədən və buna görə heç bir üzrü səbəb olmadan işdən azad olunur. Bir çox məktəblərimizin direktor müəllimin işə gəlməməsini çıxardı bazara. Bugün gəlmirsənsə haqqı budur. Yoxdur belə hallar. Qohumlarınız işləyir başqa məktəblərdə, yaxınlarınız işləyir başqa məktəblərdə, tanışlarınız işləyir başqa məktəblərdə. Göstərin, indiyə qədər bir müəllim işə gəlmədiyinə görə, özə bilirsiniz ki, müəllimin əmək haqqında toxunmuram. Üstəsini alırdı, 3-4 belə hal olub ki, ağ olub, eləməmiş. Amma bütün müəllimin işə gəlməməsinin zərbəsi kimə deyil, ballarımıza deyil. Elə məsələlər var ki, yəni biz ailə daxilində bunu eləyirik, başa düşürəm. Amma bu o demək deyil, axı sui-istifadə olunsun ürünlər. Bugün gəlmək istəmirəm, gəlmirəm və yaxud mən bugün həkimə gedirəm. Yəni, bütün məsələlər gəldi bir həminki dərs günün hesabına. Hansı ayrı-ayrı tədbirlərə deyirəm ki, gəlin filan tədbiri eləyək. Hansı gün ki, 6-cı günə salıram, işçilərin 30% orada iştirak eləmir. Amma gəlin dərs günü, dərsin hesabına filan tədbir, hamı qoşa-qoşa gəlir Türklərimiz. Niyə? Niyə hər şey dərsin hesabına olmalı? Son 2 ildə Azərbaycan təhsilində bazar məsələləri yığışdır burada, bilirsiniz. Vəzifələr də hərraca edir, hansı işlər də hərraca edir. Adi bir təcizata bir işi gördürmək üçün gedib pul verir. Sinif jurnallarının yanınıza gəlir, məsələdən yığılır. Bir o qədər də bir kitabınızı qoymaya bir şkaf tapmırdı. Bütün siniflərdə siniflər yığılır, belə divar mebelləri yığılır. Oturmaya bir stol tapmırdı. Bütün dəhlizlər kreslolardı. Amma gəlin görə qoyulur bu. Mənim amalda, mənim fikrimdə, mənim beynimdə bu dövlətin bir düşməni varsa o ermənidir. Bəli, biz hansısa məktəblərlə müqayisədə çox-çox irəlidəyik, həm bir çox məsələlərdə. Amma bütün bunları bir nəfərin üzərində cəmləmək olmaz. Tutamırsam erişən mənim yoxdur. Çıxartdılar, göndərdilər başqa yerə və keçdi müəllimliyini elədi. Bu boyda hansı, yəni mexanizm olmalıdır.
bir müddətdə 9 ildən sonra məktəbi bütün jurnalistləri dəyişdirir. Baxa bilirik. Bu da həmkardır da. Hər birimizin işidir burada. Hər birimizin borcudur. Niyə baxmırıq? Niyə belə fikirləşirik ki, har və nə varsa məsuliyyəti ancaq direktor müəllim daşıyır? Bir sinifdə müəllim gəlmir və yaxud da ki, gecikir və yaxud da müəllim otağına gedib jurnalını götürməyə və yaxud da ki, yazı şirəfdələr və s. hər hansı bir səbəbdən. Sinif üçüncü sinifi. Otağı. Bir müəllim başa çıxardır, oradan demir ki, xeyr ola, ay uşaq, niyə səs salırsan? Yəni, bu direktor müavini öldürülməlidir. Biz də həmkarımızdır, biz də sizin bir üzvünüzdür. Bu qədər laqeydliyi nədən olmalıdır? Yəni, işə götürən kimi və siz işçi kimi bizim münasibətlərimizin arasında qarşılıqlı hörmət olmalıdır. Hörmətli həmkarımız bizim qeyd eləmədi. Bir mənim işdən qovuldu. İşdən azad olundu. Nə qədər imkansızdır eləyəcək? Göstərin son 3 ildə, hətta mavin olduğum dövrdə belə. İşə gəlməməyə görə tək halda bir müəllim yanına gəlir. İlham müəllimə buradan yox, bugün cümə axşamda icazədir. Bir halda, 2 halda olur. 3 gündən gəlməyən olur, yola vermişik ki, müəllimin əmək haqqına toxunmayın. Müəllimin əmək haqqı alır ki, onun əmək haqqına toxunmayın. Amma bunun müqabilində biz həmkar olaraq onun dərsini yola verməyi bacarmalıyıq. Yəni, mənim ixtisasımdasa, mən görürəm, boşansa gelib girməliyəm. Zavısı oturub, sinfi birləşdirməməlidir və yaxud da ki, müəllim axtarmamalıdır. Məsələn, bilirsiniz, gedib buna biləndir. Füzə müəllim hesabatında deyir ki, gigiyenlə, filan, səliqə ilə bağlı işlər görülüb, xərşi qaydasındadır. Mən bugün bu işə məsuliyyət daşıyan şəxs kimi deyirəm ki, qaydasında deyil. Bəli, Füzə müəllimə bizim məktəbimizdə 4-5 sinif rəhbəri var ki, mənim gözümdə, məndən soruşsa sinif rəhbəri obrazı necədir, mən deyərəm ki, bir də Füzə müəllimə. Və onun sinifində qaydasındadır. Zibil daşır oldu. Direktor girməlidir, deməlidir, ya mavin girməlidir, deməlidir ki, bu nədir? Bizim 6-7 xadməmiz var da. İnan Allah, mən hər birini onların qarşısında baş əyirəm. Və deyirəm, ki, mən qarşıq olmayla da bu məktəbdə onların əziyyəti bizdən çoxdur. Gelin qonşu məktəblərdə baxın, bir dəfə təmizləyirlər, bir də əlgəzlirlər, gedir. Gündə 2 dəfə, 3 dəfə məktəbi təmizləyirlər. Məktəbə girirlər, hamının ürəyi açılır ki, nə gözəl məktəbdir. Bu gözəlliyi yaradan, qoruyan insanlar var. Heç olmasa onların əziyyətinə heç gəlsin. Bu məsələlər. Və bu məktəb olaraq biz müəllim olaraq, bu kollektivin üzvü olaraq bir-birimizin qayğımıza qalmasa, heç kim bizim qayğımıza qalmaz. Bir-birimizə yoldaş kimi, əməkdaş kimi yanaşmasa, heç kim bunu etməz. Nə qədər bir-birimizə laqeyd olsa, ümumi iş də o qədər gecikər. Sonda nə olur? Sözümüzü mənim ürəyim çox da oldu, çox danışacaqdım, qonaqlarımız da var və bugünü gözləyirdim və Saman Məhəmməd, sonda mən sizdən bir xahiş edəcəm, hələ ki bu işi bizə tapşırıblar, bu idarəsini biz edirik burada və fikirləşirəm ki, məktəbdə həmkarlar komitəsi daha işlək bir mexanizmə çevrilməlidir, daha işlək bir quruma çevrilməlidir ki, xüsusilə məktəb rəhbərliyi və əmək insansızlığına görə çox əziyyət çəkir. Baxın, mən bugün fikirləşirdim ki, bir müəllimin əmri verib işdən azad edəcəm. Tam qanun səlahiyyətim var və Həmkarlar Komitəsi, Bakı Baş Təhsil İdarəsi, Təhsil Nazirliyi
əmək münasibətlərindəki problemi araşdırmır. Mənim hərəkətimdə qanunun olub-olmadığını araşdırır. Əmək münasibəti, kesin məhkəməyə versin, qayda bilir, qayıtsın. Elçin mənim sözünüzün qüvvəti. Bu Kəmandar müəllimənin nə şifahi, nə yazılı müraciət edib. Ona görə mən onu qeyd eləmədim. Bax, indi siz onu açın, göstərin ki, nə səbəbdən o işdən çıxıb. Kəmandar mənim məktəbə gəldiyi gündən doğruda mən sevindim. İndiki gender problemi bilirsiniz. Bir kişi mənim gələndə, valla sevinirəm ki, elə bir, nə bilim, kimi göndərsəydilər, ondan yaxşı. Gəldiyi gündən filan şeyliyin oldu. Bir neçə dəfə Mehdi müəllim qarışdı məsələyə, Hüseyin müəllim qarışdı məsələyə, Əsər müəllim qarışdı məsələyə, yəni Ağsaqal bildiyimiz yoldaşlar. Bir neçə dəfə müəllimələrdən gəldi ki, filan belədir, yola verin. Dəfələrlə dərs buraxırdı. Keçən il Hüma müəllim müavin olan vaxtı bu insan saat 10-da gəlir, haradasa mən futbola baxmışam saat 5-ə. Sizin yəni gözünün qabağında olub da bütün bunlar. Və bu insanı da bildirən kimi də bir çamadan sertifikat göstərir. Bugün bizim təhsilimizdə çox böyük bir biabırçılıqdır. Böyük bir biabırçılıq, sertifikat şosu yaranır. Kimin çox sertifikatı varsa, demək o yaxşı müəllimdir. Heç kim soruşmur, sən dərsdə bu dərsi keçirsən, bununla layiqsən ya yox. Bir müəllimənin yazısını oxuyam, bir 50-dən artıq sertifikatım var mənim. Gəlin onu sanayi sinifə görə bizim müəllimlərimizin 10% qədər bəsləyə biləcək, inanmıram. Və son 2004-2015-in tədris ilində də gəldi ki, mən başqa bir yerdə işləyəm, yenə aldatdı bizi. Çünki bilirsiniz necədir, sifarişlər ki verilir, özü də bilirsiniz, heç birinizin sifarişini də yerinə salmıram, cədvəli hazırlamayda. Yenə deyirəm, Əzərxan müəllimi 20 ildən artıq məktəb direktoru işləyir. Bunlara xanım uzun illərin təhsil işçiləri. Cədvələ görə bir nəfər qayıdıb desin ki, Rəşən müəllim dedi ki, nəsə bir məqsədim var, nəsə bir təmənnam var. Çəkinmədən deyim. Və xahiş edəm əgər varsa deyim. Nə də deyirlər, eləyirik. Məsələn, tutar ki, bir müəllimin cədvəlini düzəltməsi 5 müəllimi sıxışdırmalı olursun. Dilara müəllimə, bilirsiniz də var, eviniz yaxındır da burada, ev yox, filandır. Sizi gəlsin dərslərinizi sıxlaşdırıb eləyək, filan müəllim deyir ki, biraz uzaqdan gəlirəm, buna xüsusi cədvəl qurmaq lazım. Və yaxud da tutalım ki, Sevil müəllimə, siz indi mənim vəziyyətimi başa düşərsiniz və yaxud da Mehdi müəllim, siz işləmişsiniz də bu işdə, bilirsiniz. Əlkim çatan yoldaşlara bunların haqqını boğuram, kimin sözsə cədvəl düzəldim, Kəmandar dönüm. Üstündə 2 aydan sonra məlum oldu ki, həmin getdiyi yerdən bir gündən sonra qovuldu. Bu adam qapıda içəri buraxmırlar insansızlığına görə. Və bu başladı şantaj eləmək, mən belə ərizə yazaram, mən belə yazaram, mən ödümə yazım. Və başladı yazmayı. Ən pisi də odur ki, sinifdə dərsləri keçmirdi, özünüz də görürdünüz. Və son nəticədə oldu ki, bu direktor bizim bir neçə yoldaşımız da var. Mənim xahişimlə, çünki bəzi direktorlar qısqanclıqla yanaşırlar direktor təlimlərinə. Mənim xahişimlə, bütün məktəbimizdə gedən bütün insanlar hamı mənim xahişimlə gedir. Özləri də buradadır, desinlər. Özüm mənə böyük günə deyib, yox, sənə bir Kəmandara deyilməmişdir sözünüzü. Kəmandar mənim oldu ki, sonra girin. Və ora girəndən sonra tam arxayın oldu. Bizim digər yoldaşlarımızda da var bu. Direktor kursuna girən kimi elə bilər ki, bütün problem elə bura qədər imiş. Və arxayçılıq yaranandan sonra da ki, gəlmədimdir. Bir dəfə, 2 dəfə xahiş elədim, zəng elədim. Yoldaşlara dedim, ona deyin çıxsın, işə gəlmədim. Hər gün axtarışdırıldı. Olduğu kimi də sonda da 6-cı dəfədə ayın dekabrin 29-da bir ay gəlməmiş. Gördüm, yazdı ki, saat 6-nın yarısıdır, gəlib yoldaşları görmək. Mən gördüm ki, bunun psixoloji problemi var. Bir ayda işə gəlmir, axşamsı saat 6-nın yarısında gəlib ki, gəlmişəm yoldaşları görmək. Kim var mı? Onunla da əmri verildi. Bakı Şəhər Təhsil İdarəsi tərəfindən həmin əmr yoxlanıldı. Qanuna uyğunluğu aşkar edildi və ona da bir məsləhət bilindi ki, məhkəməyə getsin. Əgər fikirləşirsə, qeydiqanınız qalır. Və Kəmandarın işi asandır. Kəmandar nə dərs keçirdi, nə məktəbə gəldi. Amma elə yoldaşlarımız var ki, tutar ki, gəlir, kollektivin üzvündür. Niyə məktəb xəbər verir? Siz mənə qayıdın deyin, bu saat həmkarın toplantısıdır. Mən bir məktəb direktorum. Siz nə vaxt mənə nə demirsiniz bu kollektivdə mən eləməmişim.
Kim mənə zəng edir? Mən heç vaxt işə gəlməməyə görə, gecikməyə görə müəllimlə başlam olmuyor. Niyə deməmsən? Və bir işçi kimi sən özünü kimi hesab edirsən ki, məktəb rəhbərliyi xəbərdarlıq etmədən mən evdə qala bilirəm. Belədir, bugün bir işçimizin əmri verməyə hazırlaşdır. Ki, tədbirdən sonra sizin iştirakınızla bir araşdırılsın ki, görsün nə səbəbə görə. Əsası var evdə qalmaya görə. Mən çox xahiş edirəm, hər birinizdən aktiv iştirak edəsiniz və fikirlərinizi söyləyəsiniz. Bir sıra məsələlər var, biz rəhbərlikdə də problemlər var, işlər var. Bilirsiniz ki, kadr islahatlarla bağlı kadr problemi var. Məktəbin təşkilatçı mavini yoxdur. 05 ilə belədir, yarım stavka ilə bağlı digər bir mavinin iştiratımız boşdur, vakantdır. Bir kadrı çıxartmaya çox asandır. Elbi məmləki ərizəsi yazdı, 2 gündən sonra əmr gəldi. Ailələrlə gözləyir ki, mavin təyin olunsun, yoxdur. Məktəbin bütün tədris, təlim, tərbiyə işi qalıb, direktorun, zavçın və bir də sinif rəhbərlərinin önündə. Və nə mümkün deyil. Və mən burada İslam'ın mənimlə xüsusilə təşəkkür eləmək istəyirəm. Bizim texniki işçilərimizə, laboratorlarımızə, mən qızlarım deyirəm onlara, yəni balam qədər də xətirlərini istəyirəm. Bir direktor kimi ayrı işi tələb eləməyə ayrı. Cəmi 100-110 manat işləyirlər və inanırlar, gözlərini suyu töküşlərinə qədər. Bir çox müəllimlər hətta özləri də aparıb öz işlərini onlara elə fikirləşirlər ki, bunlar ikinci dərəcəli işçidirlər, yoxsa nədir? Çox böyük səhv fikirdir bu. Hər bir müəllim borcudur, İKTB qaydalarını bilməlidir. Bilmirsə, bugünün tələbi budur. Bugünün tələbi budur. Heç bir məktəb öz müəllimləri üçün təlim təşkil eləmir. İyun ayını gördük. Tapşırıqlar verdi İKT ilə maraqlanır. Gəlirlər, üzləri belə qalıb, aradan üzdə mətəl qalırlar. Kompüter bilmir. Kompüter bilmirsəsin, kurikulumda necə dəstəyirsin? Necə elektron qaydada eləyirsin? Yox, qapı açıqdır. Qoy bilənlər gəlsin. Nə var? Öyrənmək istəsiniz, öyrənəcəksiniz. Öyrənmək istəsəniz, öyrənəcəksiniz və öyrənməlisiniz, başqa bir yolu yoxdur. Və ona görə də mən yenə özüm adından da və indi rəhbərlik 3 nəfər qalmışıq. Eləməm mənməli, İlyas mənimdir mən və hər işimizin adına xüsusilə bizim laborat qızlarımıza, texnik işçilərimizə təşəkkür edirəm ki, məktəbin bu saat tədris təlim işində onlarsız heç bir uğur əldə eləmək mümkün deyil. Baxmayaraq ki, ən çox da bəzən adam çatdıra bilməyəndə onlarla problemimiz yaranır. Mən xüsusilə təşəkkür eləmək istəyirəm məktəbin tədbirlərində hər şeyini qoyub məktəb üçün. Məktəbin adını fikirləşərək iştirak edən bizim bütün yoldaşlarımızı, yəni burada oturan, özləri bilirlər kimlərlə, adla çəksən vaxt çox gedir. Mən xüsusilə təşəkkür eləmək istəyirəm ki, o müəllimlərə ki, valideyn qapını döyür, bir yaşam müəllim. Sağ olsun filan müəllim, mənim uşağıma yaxşı dəstək. Və təsəvvür edeyim, bir insanın yaxşı mazmulsa deyil, kollektiv rəhbəri, ailənin rəhbəri deyil. Təsəvvür edin, övladınızı sizə tərifləyəndə necə qürur duyursunuz? Allah eləməmiş tərif pisləyəndə, deyəndə ki, belə filan bir uşağın belədir, necə adam utanır? Bax, valideynlər də qapını açanda, ya bir yerdə olanda, deyəndə ki, sağ olsun 230-da belə müəllimlər var, belə müəllim var, elə adam qürur hissi duyur ki. Vay o günə ki, deyəndə ki, filan müəllim filan şey elədi və yaxud da filan müəllim mənim uşağımla düzgün davranmadı, filan müəllim mənim bunu elədi. Elə adam utanır ki. Və bir də sözümün sonunda bütün həmkarlarınızı dəvət edəcəm, peşəkarlığınızı artırma sözlərinizdə işləyin. Heç bir məktəbdə olmayan bir qaydanı yenə belə deyək. Yaxın vaxtlarda müəllimlər üçün başlayacaq sınav imtahanları keçirməyin. Və xahiş edirəm, istər metodikadan, istər ixtisaslar yox, ancaq metodikadan belə deyək. Ki, xahiş edirəm, iştirak edin o sınav imtahanlarında biliklərinizi artırın ki, ümumi işinizə xeyirli olsun. Bağışlayın, vaxtınızı çox aldım. Mənim topluq hissəsini deməliydim burada. Və işinizə davam edə bilərim. Sağ olun. Az yaşım yoxdur. Bu yaşına qədər çox həmkarlar sədrini görmüşəm. Ümumiyyətlə, həmkar sözündən mənim xoşum gəlmir. Deyək, niyə? Həmkar sözünün tərkibində 2 dənə
kar sözü 2-3 mənada işlər. Biri var, eşitmə. Nə deyirlər, desinlər. Biz nə deyirik, onu elə. Belə həmkarlar təşkilatı səhədir çox görmüş. Bir də var ki, hər bir adamın karına satmaq. Yəni, onun köməyinə satmaq. Bu nöqteyi nəzərdə mən təklif edərdim. Həmkarlar sözünü çıxardır, belə bir ad verək. Zəhmətkeşlərin sədri. Onda doğrudan da zəhmətkeşlər görülür. Bax, bu Qıstaman müəllimə. Amma mən bu qısa bir müddətdə istər direktoriyanı iclaslarda, istər ondan kənarda. Mən yəqin səhv eləmirəm. Həmişə görmüşəm ki, hər bir insanı karına satırsınız. Bax, bu nöqteyi nəzərdən sizin işinizə mən müsbət qiymət verirəm. Qənaət bağışlayın. Mən buna həqiqət. Amma dünya qədər yenə deyirəm, inanın. Heç bir həmkarlar təşkilatına mən bu sözü deməmişəm. Çünki tamamilə bunun əksini mən görmüşəm. Həmkarlar təşkilatı, rayonumuzun həmkarlar təşkilatının sadına mən təşəkkür edirəm. O biri məktəbdə mən nə qədər düşdük bir dənə avtobus götürək, gedər bir gəzintiyə. İnanırsınız, bir qəpik pul ayırmadı həmkarlar təşkilatı. Amma çox sağ olsun ki, burada görsən gedir. Yəni, bundan sonra yəqin ki, 2-3 avtobus olacaq. İldə heç olmasa 2 dənə ölür. Sağ olun. Deyirlər ki, Görkən kəndlərlə bələdçi. Qıstaman müəllim elə bir şəxsiyyətdir ki, onun haqqında saatlarla yaxşılıq tanışmaq olar. Adam var ki, gedirsən bir məclisdə, birinin rəvcəynəsidir. Üzdən edək yaxşı adam deyir. Sən də məcbursan bunu tərifləyəsən. Bax, o çətindir. Qıstaman müəllim haqqında nə var yaxşı danışmalar? Həm anamızdır, bacımızdır, gözəl insandır. İşin də bacardığı qədər hamının dərdinə çarə eləməyə çalışır. İndi birdən ixtiyarı əlindədir, çatır əlini ixtiyarı. Birdə də çata bilmir, bu neynəsin, mən nağarim, nə tənəyim. Mən də o kişinin qızının işin qənaət başçı hesab edirəm və ondan çox razıyım, yerdən görə qədər. Allah damımızda razı olsun. Sağ olun. bacarıqlı bir həmkarlar sədri kimi. Çünki neçə illərdə artıq bu işdə çalışır. Elə bir məsələn üçün müraciət yəqin ki, olmayıb ki, o müraciəti dinləməsin. Hərdən lazım gələndə Elşən müəllim yəqin ki, o da deyər ki, elədir.